Bugün İlham Əliyev bizi Cocuq Mərcanlıya qaytardı kitabının və Böyük Qaydışın başlanğıcı Cocuq Mərcanlı filminin təqdimat mərasimi keçirilib. Tədbirdə Azərbaycan Respublikası Prezident Administrasiyasına və Nazirlər Kabinetinin məsul şəxsləri, Milli Məclisin deputatları, Nazirlik, Komitə, Şirkət, digər mərkəzi təşkilatların rəhbər şəxsləri, Azərbaycanda akreditasiya olmuş diplomatik korpus rəhbərləri, əraziləri işğal olmuş rayonların icra hökumətinin başçıları, Cocuq Mərcanlı kəndinin bərpasında iştirak etmiş tikinti şirkətlərinin rəhbərləri, məcburi köçkünlər xarici ölkələrin və yerli kimi nümayəndələri iştirak ediblər. Tədbir iştirakçıları öncə Cocuq Mərcanlının işğaldan əvvəlki vəziyyətini və bərpası ilə bağlı görülən işləri əks etdirən stendə baxış keçiriblər. Tədbirdə çıxış edən Başnazirin Mavini Qaçqın və Məcburi Köçkünlər İş üzrə Dövlət Komitəsinin sədri Əliyasov deyib ki, son 200 ildə ermənilər tərəfindən işğalanan Azərbaycan torpaqları ilk dəfə Ulundar Heydər Əliyevin rəhbərliyi ilə 1994-cü ildə Horadiz əməliyyatı və Prezident İlham Əliyevin rəhbərliyi ilə 2016-cı ildə aprel ayında Lələtəpə əməliyyatı zamanı azad edilib. Ulundar Heydər Əliyev tərəfindən Horadiz əməliyyatı nəticəsində Füzuli rayonunun çox işğal altında olan bir çox kəndləri, torpaqları və o cümlədən Cəbrayıl rayonunun yeganə bir kəndi, Cocuq Mərcanlı kəndi azad olunubdur. Bir daha təkrar edirəm. Son 200 ildə bu birinci hal idi. Və o da Ulu Öndər tərəfindən bu proses başlamışdır. Yəni 93-cü ildə Ulu Öndər tərəfindən aparılmış Horadiz əməliyyatı və 2016-cı ildə aprel döyüşləri zamanı ölkə prezidenti möhtərəm Cənab İlham Əliyev Ali Başkomandan kimi Lələtəpə əməliyyatı zamanı həmin Cocuq Mərcanlı kəndində yaşayış üçün Lələtəpə yüksəkliyi işğaldan azad olandan sonra o cümlədən bizim digər bir ərazidə, hal-hazırda Tərtər rayonu ərazisində olan yüksəklik, Talış kəndindəki yüksəklik və 10 min hektarlarla torpaqlar azad olandan sonra Cocuq Mərcanlı kəndində yaşamaq imkanı yarandı. Tədbirin davamında Böyük Qaydışın başlanğıcı Cocuq Mərcanlı filmi təqdim olunub. Filmdən sonra çıxış edən Milli Məclisin deputatı Azərbaycan qəzetinin baş redaktoru Bəxtiyar Sadıqov deyib ki, filmə baxdıqda bir daha Cocuq Mərcanlıya qaydışı həmin o qürurlu günü yaşamış olduq millət vəkili kitab haqqında da fikirlərini bildirib. Cocuq Mərcanlı kəndi həm Cəbrayıl rayonuna erməni işğalı nəticəsində erməni vandallığından dəyən ziyanlar fak şəkilində sənədlərlə göstərilib, həm də Cocuq Mərcanlının dəydiyi, ona dəyən ziyanlar. Kitabda bu hadisələrə, yəni həm aprel zəfərinə, həm böyük qayıdış başlanğıcı ilə bağlı verilən qiymətlər, Milli Məclisin deputatları, siyasətçilər, politoloqlar, müxtəlif sahələrdə çalışan insanların, onların hamısının rəyləri verilibdir. Təqdimat mərasimində Cocuq Mərcanlı kəndinin sakini Oqtay Həzir də çıxış edib. Nailə İbrahimqızı, Cəlil Rəcəbli, Səs TV.